heç bilmirəm anamın gözəllik müsabiqələrində onsuz necə ötüşəcəm. Özü də artıq pəhriz saxlayır. Doğrudan? Əzizim, dabanlarımdan tut çıxart. Ehtiyatla, yavaş, yavaş. Yavaş. Hər şeyim yerindədir. Willodin? Salam, bu. Mən gecikə bilmərəm, Pompuş. Axı, fəxri qonağa. Yeri gəlmişkən, sol tərəfində boşluq var. Nə? Bu qız mənə heç qulaq asmır. Bu da yəqin sənin qızındır, hə? Yox, qızımın ən yaxın rəfiqəsi. Qızımsa, bax, budur. Willodin. Yaxşı, bu baxışlar mənə tanışdı. Nə fikirdəsən? Mən o müsabiqəyə yazılacam. Diktabanda etiraz aksiyası. Willodin Opal? Bir halda ki, sən iştirak edirsən, onda mən istəyirəm. Yox, mən kök qızlar üçün Janna Dark deyiləm, bağışla. Elə eyləncəli olacaq ki. Özü də necə. Amma düşündüyündən də ağır olacaq. Axı, mən Rosie Dixon'ın qızıyam. Bu mənim qanımdadır. İstedan nümayişi üçün əvvəlcə nəyi yaxşı bacara bildiyimizi gözdən keçirməliyik. Məsələn, mənim yaxşı səsim var və step rəqsini bacarıram. Məsləhət görərdim, üzərində işləyəsən. Bəlkə biz məqsədimizə başqa üsulla çata bilərik. Başqalarının baxışlarını da alt üst eləyərik. Pompuş, başa düşmürəm. Axı, bunu niyə eləyirsən? Bu bir etirazdır. Həmişə söhbətdən qaçırsan, indi birbaşa deyəcəm. Səndən xoşum gəlir, Will. Sən mənim gözümdə qəşəksən. Qaydalarda kök qızların iştirakına qadağa qoyan heç bir bənd yoxdur. Bu yaxınlarda elə bir işə girişmişəm ki, bunu onun naminə eləmişəm. Dolly dediyi kimi, kim olduğunu aydınlaşdır və məqsəd yönlü ol. Deməli, yaşasın inqilab. Bu əsl sürpriz oldu.